Söz verilir Azərbaycan Turizm Assosiasiyasının sədri Nahid Bağırova. Zatəlləri möhtərəm prezident, hörmətli konfrans iştirakçıları. Ölkənin sosial-iqtisadi inkişafı məqsədi ilə qeyri-neft sektorunun inkişafı naminə yürütdüyünüz siyasət hər zaman başınıza istiqamət olmuşdur. Qeyri-neft sektorunun prioritet sahələrindən olan turizmə göstərdiyiniz diqqət və qayğı bu sahədə həyata keçirdiyiniz islahatlar ölkəmizə turizm sektorunun inkişafına ciddi təkan vermişdir. 2009-cu ildən fəaliyyət göstərən Azərbaycan Turizm Assosiasiyası ölkədəki aparıcı turizm şirkətlərini və otelləri birləşdirir. Onların fəaliyyətini koordinasiya edir. Quruma 150-dən çox turizm şirkəti və 100-dən çox mehmanxana kompleksi daxildir. Azərbaycan Turizm Assosiasiyası artıq 3-cü seçkilidir ki, BMT-nin Ümumdünya Turizm Təşkilatının qoşulan üzvlər şurasının Avropa üzrə vitse-prezidenti seçilir. Assosiasiyamız ölkəmizdə və xarici ölkələrdə təşkil olunan bütün biznes forumlarında aktiv iştirak edərək turizm imkanlarını təşviq edir. Azərbaycan Turizm Assosiasiyası turistlərə bələdçi xidmətinin göstərilməsi, həmçinin bu sahədə kadrların hazırlanması üçün ilk dəfə olaraq Bakı Ekskursiya Bürosunu yaratmışdı. Büro Bakı və regionlarda turistlərə müxtəlif dillərdə ekskursiya xidməti göstərir. Ölkənin davamlı inkişafının bir hissəsi kimi qiymətləndirilən turizm sahəsinin inkişafı ilə bağlı son illər sizin tərəfinizdən imzalanmış çoxsaylı fərman və sərəncamların icrası bu sahənin inkişafına daha əlverişli şərait yaratmışdı. Nümunə üçün qeyd etmək istərdim ki, bir sıra ölkələrin, o cümlədən Qətər, Oman, Səudiyyə Ərəbistan, Bahreyn, Kuveyt, Yaponiya, Çin, Cənubi Koreya, Malayziya və Singapur vətəndaşları üçün 2016-cı ildən etibarən hava limanlarında sadələşdirilmiş viza rəsmiləşdirilməsinə başlanması ölkəmizə səyahət edən xarici turistlərin sayını əhəmiyyətli dərəcədə artırmışdır. Belə ki, 2016-cı ildə Azərbaycana gələn turistlərin sayı 2015-ci illə müqayisədə Yordaniyadan 2 dəfə, Kuveytdən 3.2 dəfə, Qətərdən 5.5 dəfə, Səudiyyə Ərəbistandan və Omandan 10 dəfə, Birləşmiş Ərəb Əmirliklərindən 22 dəfə, İraqdan 30 dəfə artmışdır. Möhtərəm cənab prezident, ölkəmizdə turizm sahəsində aparılan köklü islahatların davamı olaraq 2016-cı ildə imzaladığınız Azərbaycan Respublikasında turizmin inkişafı ilə bağlı əlavə tədbirlər haqqında sərəncamınızı xüsusi qeyd etmək istərdim. Bu sərəncamda Azərbaycan Respublikasının Turizm Şurasının yaradılması, Shopping Festivalının keçirilməsi, əlverişli yeni beynəlxalq uçuşların cəlb olunması, turizm üzrə ilk peşə ixtisas təhsili müəssisələrinin, yeni turizm və rekreasiya zonalarının yaradılması, çimərlik turizminin inkişafı, sərhəd buraxılış məntəqələrində əcnəbilər və vətəndaşlığı olmayan şəxslərin sürətli keçidinin təmin edilməsi, turizm reyestrinin yaradılması və digər mühüm məsələlər yer almışdır. Cənab prezident, qeyd etmək lazımdır ki, son illər daxili turizm regionlarda daha çox inkişaf edir. Belə ki, turizm infrastrukturunun yaxşılaşdırılması, o cümlədən Şağdağ və Tufandağ turizm istirahət, Naftalan, Duzdağ, Qalaltı və s. müalicəvi sağlamlıq komplekslərinin, müasir otel şəbəkələrinin yaradılması, tarix və mədəniyyət abidələrinin, mədəniyyət ocaqlarının bərpası regionlarda turizmin bütün il boyu inkişafına təkan vermişdir. Qeyd edilməlidir ki, Respublikamızda keçirilən beynəlxalq səviyyəli tədbirlərin, o cümlədən Avrovision 2012, FIFA 17 qadınlar arası dünya çempionatı, beynəlxalq caz festivalı, Avropa oyunları, Formula 1 və s. Azərbaycanın turizm imicinə çox böyük müsbət təsir olmuşdur. Bu tip tədbirlərin Azərbaycanda keçirilməsi ölkəmizi, onun tarixini, mədəniyyətini, qonaqpərvərliyini, mətbəxini və bir sıra digər özünə məxsus xüsusiyyətlərini dünya ictimaiyyətinin diqqətinə çatdıraraq ölkəmizi dünyaya fərqli bir kontekstdən təqdim etməyə imkan yaratmışdır. Möhtərəm prezident, bütün sadalan islahatlara baxmayaraq, ölkəmizdə turizm sənayesinin tam inkişafı üçün bir neçə addımın atılması arzulunandır. Buna misal olaraq, ölkəmiz üçün prioritet olaraq seçilmiş ölkələrdən birbaşa uçuşların sayının artırılması, aviabiletlərin və yerləşdirmə vasitələrinin qiymətlərinin daha münasib olması, ölkəmizdə hostellərin 1 və 2 ulduz kateqoriyalı mehmanxanaların tikilməsi, gəlmə turizm üzrə ixtisaslaşan turizm şirkətlərinə müəyyən güzəştlərin edilməsidir. Bununla yanaşı turistlərə ölkəmizin füsunkar təbiəti, özünə məxsus mədəniyyəti, zəngin və möhtəşəm tarixi, milli mətbəxi ilə yanaşı Xəzər dənizi də çox maraqlandırır. Yay mövsümdə Xəzər dənizin potensialından maksimum istifadə etməli. Dəniz gəzintiləri, mövcud adalarda turizmin inkişaf etdirilməsi imkanlarından yararlanmalıyıq. Cənab prezident, yüksək diqqət və qayğınızla turizmin inkişafı sahəsində əldə olunmuş uğurları davam etdirmək, o cümlədən ölkəmizin turizm imicinin qorunması, turistlərə yüksək səviyyədə xidmətin təşkili üçün bu sahədə çalışan şirkətlərin fəaliyyətinə keyfiyyət nəzarəti mexanizmi daha da təkmilləşdirməlidir. Bu istiqamətdə turizm ictimaiyyəti bütün səyləri səfərbər etməyə hazırdır. Azərbaycan Turizm Assosiasiyasının
Bütün üzvlər adından ölkəmizdə turizmin inkişafına göstərdiyiniz xüsusi diqqət və qayğıya görə sizə dərin minnətdarlığımızı bildiririk.